Xocavənddə yanğın baş verib. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Xocavənd rayonunun Edilli kəndi yaxınlığında düşmən tərəfindən minalanmış mürəkkəb reliefli dağlıq ərazidəki açıq sahədə və qismən meşə zolağında yanğın baş verməsi barədə məlumat daxil olub. Məlumat əsasında Nazirliyin müvafiq qüvvələri dərhal yanğın baş vermiş əraziyə cəlb olunub. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə təhlükəsizlik tədbirləri nəzərə alınmaqla Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələrinin səyi ilə yanğının bilavasitə Edilli kəndinə keçməsinin qarşısı alınıb. Habelə kommunikasiya xətləri yanğından mühafizə olunub. Fövqəladə Hallar Nazirliyinin aviasiya dəstəsinin 2 ədəd helikopteri də cəlb olunmaqla baş vermiş yanğın söndürülərək sıx meşəli əraziyə keçməsinin qarşısı alınıb.